Koç. Günün ilk yarısında işgüzar alakalarda maniyelere hazır olun. İş senetlerinin imzalanması zamanı gecikmeler ve sehvler olabilir. Ulduzlar işgüzar nüfuzunuza ve ümumilikte işinize menfi təsir gösterecek. Bugün istirahat etmeye vaxt tapmağa çalışın. Bu sizin için çok faydalı olacak. Bir gün istirahat edin. Bugün iş meseleleriyle meşgul olmamalısınız. Onlar sizin xeyrinize olmayacak. İmkan ve bacarıqlarınızı nümayiş ettirmek için yaxşı gündür. Dünya görüşünüzü, intellekt ve biliklerinizi gösterin. İşlerinizde uğur kazanmak istəyirsinizsə, iradeli, qətiyyətli olun. Məqsədə doğru sürətlə hərəkət edin. Həyat bəzən sürətlə hərəkət edə bilər və zihniniz çox şey qəbul edə bilər, lakin bu son hadisələri və emosiyaları emal edərək və həzm etməklə sizə emosional olaraq yetişməyə kömək edir. Özünüzü daha yaxşı başa düşməyin və mənəvi ehtiyaclarınızla əlaqə qurmağın yollarını axtarın. Pul və malla bağlı emosiyalar bugün erkən dalğalana bilər. Başqaları ilə vermək və paylaşmaq da əminlik hiss etməzdən əvvəl ilk növbədə nəyin sizə aid olduğunu müəyyənləşdirməyi öyrənməlisiniz. Gün olduqca gərgin keçəcək. Bir anda bir neçə işin öhdəsindən gəlməli olacaqsınız, əks halda planlaşdırdığınız hər işi idarə etmək çətin olacaq. Bəzi yaxınlarınıza gözlənilməz və təcili kömək lazım ola bilər, onların xahişini rədd edə bilməyəcəksiniz. Köməyə getmək üçün bəzi görüşləriniz təxirə salınmalı olacaq. Ancaq şəraitin necə inkişaf etməsindən asılı olmayaraq, siz mehriban və nikbin qalacaqsınız. Gün ünsiyyət üçün çox əlverişli olacaq. Çoxlarında xoş təəssürat yaradacaqsınız, yeni tanışlarla asanlıqla dostlaşacaqsınız. Çox parlaq duyğular verən romantik bir hekayənin başlanğıcı ola bilər. Qalan sahələrdə gün uğurludur. Cüzi səylərlə həm yeni, həm də ənənəvi işlərdə uğur əldə edə bilərsiniz. Maraqlı görüşlər mümkündür. Amma ciddi münasibətlərə həm şəxsi, həm də işgüzar başlamaq üçün tələsməsəniz yaxşıdır. Maliyyə işləri də tələskənliyi sevmir. Neqativ fikirlərdən qurtulsanız, yaxınlarınızla münasibətlər inkişaf edəcək. Köhnə və zərərli vərdişləri unutmaq gərəkdir. Buğa. Sakit olun, dincəlin. Bugün başqalarının zəif cəhətlərinə laqeydlik nümayiş etdirirsiniz. Sizi mükəmməl başa düşməyənlərə qəzəblənməyin, bugün tələsməyə çalışın. Bir müddət sonra bunun üçün özünüzə təşəkkür edəcəksiniz. Yeni tanışlara qarşı daha diqqətli olmalısınız. Bugün tanış olduğunuz insanlar həyatınızda mühüm rol oynaya bilər. Yeni layihəyə başlamaq, habelə yarımçıq işləri bitirmək üçün münasib zamandır. Dərhal uğur əldə etmək asan deyil. Lakin dürüst istiqamətdə olduğunuza şübhələnməyin. Yeni tanış olduğunuz insanla əməkdaşlığınızın perspektivi pis deyil. Həmin şəxs etibarlı tərəfdaşa çevrilə bilər. Yaşlı qohumlardan birinə köməyə hazır olun. Maraqlandığınız insanla görüş ola bilər. Yaxınlarınızdan gələn bəzi çaşdırıcı siqnallar olsa da, ən xüsusi ehtiyaclarınız haqqında çox şey öyrənirsiniz. Ümumiyyətlə başqalarına yaxınlaşmaq və sadə birbaşa əlaqələrdən həzz almaq üçün yaxşı vaxtdır. İnsanlar sizə təbii olaraq cəlb olunurlar. Pul problemlərini və ya tərəfdaşla paylaşmaqla bağlı digər məsələləri həll etmək üçün əlverişli zamandır. Bugün yaxınlarınızdan bəzi çaşdırıcı siqnallar var idi, lakin siz bunu keçdikdən sonra lazım gələrsə münasibətlərdəki problemləri düzəltmək və ya münasibətlərinizin vəziyyətini daha yaxşı başa düşmək üçün güclü vaxtdır. Gün çox gözəl başlayacaq. Yığılmış işlərin öhdəsindən gəlmək, son vaxtlar çoxlu müzakirələrə səbəb olan suallara cavab tapmaq üçün sizə cəmi bir neçə saat lazım olacaq. Səyahətlər yaxşı nəticələnəcək və onların əvvəllər planlaşdırılması və ya qəfil ortaya çıxmasının fərqi yoxdur. Dərhal həll edilməli olan məsələlər ola bilər. Çaşqın olmayacaqsınız, onlarla yaxşı bacaracaqsınız, istirahət edin. Bu, şübhəsiz ki, sizə zərər verməz. Yeni tanışlıqlar üçün yaxşı gündür. Taleyin sizi qarşılaşdırdığı insanlarda güclü təəssürat yaradacaqsınız. Lakin yeni romana başlamağa tələsməyin.
Şəxsi həyatla bağlı qərarların qəbulunda həddindən artıq tələskənlik kədərli nəticələrə səbəb ola bilər. Gün rahat həll olunacaq, sizdən çox səy tələb etməyən bəzi tanış işlərlə məşğul olmaq üçün əlverişlidir. Əkizlər Adi fəaliyyətinizə ara vermək və tamamilə yeni bir işə başlamaq istəyəcəksiniz. Uğur, təfərrüata diqqət və diqqətdən daha çox yaradıcılıq və ixtiraçılıq tələb olunduğu yerdə əldə edilə bilər. Çox vaxt başqalarının ağlına gəlməyən ideyalar düşünürsünüz. Bu müvəqqəti bir hissdir və indiki vaxtdan daha yaxşı həzz ala bilmək üçün keçmişinizlə bağlı narahatlıqları geridə qoymağınız ən yaxşısıdır. İndi siz öz məqsədlərinizə və ambisiyalarınıza xüsusi diqqət yetirirsiniz. Gün irəlilədikcə enerjilər imanınızı və inamınızı inkişaf etdirmək, həmçinin əlaqələr qurmaq və ya gücləndirmək üçün yaxşıdır. Sevgi və dostluq baxımından uğurlu bir dövr ola bilər, siz başqaları ilə əməkdaşlıq edirsiniz və onlar lütfünü geri qaytarırlar. Xoşbəxtlik məqsədlərinizi dəstəkləyən və ya təşviq edən insanları həyatınıza daha asan cəlb edirsiniz. Bir tərəfdaş, məsləhətçi və ya digərləri ilə təkbətək vəziyyətlərdə xüsusilə yaxşı işləyirsiniz. Səhər aydın olacaq ki, bugün ünsiyyətdə daha dürüst olmağa və çox danışmamağa dəyər. Tənqidi şərhlər və ya istənməyən məsləhətlərlə sizi asanlıqla özündən çıxaran insanlarla təmasdan qaçmaq daha yaxşıdır. Günün birinci yarısı bəzi ciddi məsələlərin müzakirəsi üçün uyğun deyil, çünki çoxlu mübahisələr olacaq və çətin ki, yaxşı həll yolu tapılsın, çoxdan başladığınız işi tamamlayacaq və nəticədən razı qalacaqsınız. Bu həm də köhnə dostlarla görüşmək üçün əlverişli zamandır. Mənfi tendensiyaların təsiri hələ də güclüdür. Onun təsir dairəsinə şəxsi münasibətlər düşür. Bu isə o deməkdir ki, qohumlar və dostlarla incikliklər, sevgililər arasında münaqişələr ehtimalı çox yüksəkdir. Bundan qaçmaq asan deyil. Emosiyalarını nəzarət altında saxlamaq bütün əkizlərə nail olmur, ətrafınızdakı insanlar bunu çox bəyənirlər. Bilik və bacarıqlarınızdan maksimal dərəcədə bəhrələnin. Yeni sifarişçilərlə danışıqlar zamanı uzun müddətli əməkdaşlığın perspektivlərini müzakirə edin. Anlaşmalar gəlir verəcək, maliyyə məsələləri şəxsi münasibətlərdə də çətinliklər yarada bilər. Ailə büdcəsindəki nüansları təhlil edin, qənaət yolları arayın, bu layihələrin həll edilməsi üçün kimsə sizə dəstək olmağa çalışacaq, gözlənilməz görüşlər və xoş tanışlıqlar mümkündür. İnsanlarla yaxşı münasibət qurursunuz, hətta adətən yalnız başqalarının çatışmazlıqlarını görənlərdə belə yaxşı təəssürat yaradırsınız. Xərçəng Vacib məsələlərin həlli üçün münasib gündür. Bunu tək etməli deyilsiniz, sizə kömək etmək, düzgün istiqamətə yönəltmək və ya böyük məsləhətlər vermək istəyən insanlar olacaq. Başqalarının ruhunda nə olduğunu yaxşı başa düşür, hamıya asanlıqla yanaşma tapırsınız. Bugün qarşılıqlı münasibətlərinizin gücləndirici və həvəsləndirici olub olmadığını və ya sizi yorğun hiss edib etmədiyini müəyyən etməyi hədəfləyin. Özünüzü məşğul tutmağın yollarını düşünə bilərsiniz, diqqətinizi etməyi sevdiyiniz işlərə yönəldə bilərsiniz, beləliklə, sosial həyatınızın eniş yoxuşlarına qarşı həssas deyilsiniz və daha böyük bir sülh hissini qəbul edə bilərsiniz. Adi rutinlərdən qaçmaq ehtiyacı bugün daha güclü ola bilər. Siz başqalarına kömək etməkdən həzz alırsınız və başqaları sizə fayda verəcək təşviq və ya fikir təklif etməyə meyillidirlər. Əhvalınızı yüksəldən fərqli əməkdaşlıq hissi var, güclü rifah hissi ilə siz əlinizdən gələni etmək üçün ilham alırsınız. Gün çətin ki, sakit keçsin, dərhal həllini tələb edən yeni narahatlıqlar və tapşırıqlar gətirəcəyi ehtimalı daha yüksəkdir. Bəzi xərçənglər də başqalarının işlərinə qarışmalı olacaqlar, baxmayaraq ki, bürcün nümayəndələri bundan qaçmağa üstünlük verirlər. Bununla belə, başqaları köməyinizə və dəstəyinizə görə minnətdar olacaqlar. Bu, əlbəttə ki, sevindirəcək. Köhnə dostları görmək, sizi yaxşı başa düşən və maraqlarınızı bölüşənlərlə vaxt keçirmək imkanı olacaq. Gün gözlənilmədən xoş xəbərlər gətirəcək. Narahatlıq və təlaşı unudaraq bir anda müsbətə köklənə bilərsiniz. Gələcəyinizin asılı ola biləcəyi nüfuzlu şəxslə ünsiyyətdə özünüzü müsbət tərəfdən göstərmək şansını əldən verməyin. Köhnə tanışlarla fikir ayrılıqları istisna deyil. Lakin uzun çəkməyən mübahisədən sonra opponentləriniz sizin haqlı olduğunuzu etiraf etməli olacaqlar. Son zamanlar gərgin olan münasibətlər nəzərə çarpacaq dərəcədə yaxşılığa doğru dəyişə bilər.
Təcrübənizdən yararlanaraq işlərdə irəliləyişlərə nail ola bilərsiniz. Gündəlik qayğılar və həllini tələb edən məsələlər rutin təsir bağışlamasın, maneələri dəf edərək seçilmiş istiqamətlə irəliləyin. Diqqətli olun. Səhv riski var fəsadların aradan qaldırılması xeyli vaxt ala bilər. Rəqiblərdən biri ilə barışığa hazır olun. Kompromislərə meyilli davranışda xeyir var ailədə sakit və rəvan mühiti aqressiv addımlarla, düşünülməmiş qərarlarla pozmayın, sevdiklərinizi sevindirməkdən və təəccübləndirməkdən yorulmursunuz. Hər kəs üçün xoş bir sürpriz var, gün bütün ailəni narahat edən ciddi məsələlərin həlli uyğun deyil. Onların müzakirəsini bir kənara qoyub, sadəcə yaxşı zaman keçirməyə çalışın. Şir Ünsiyyət üçün əla gündür. Köhnə və yeni tanışlarla görüşmək çox xoşdur. Söhbət üçün çox maraqlı mövzular, müzakirə etmək istədiyiniz xəbərlər olacaq. Yaradıcılıq potensialınızın səviyyəsi yüksəkdir. Başladığınız işləri yarımçıq qoymayın. Ən çətin, geniş miqyaslı işin öhdəsindən gələ bilərsiniz. Amma bilin ki, yeni layihəyə start vermək fikrinə düşsəniz, problemlər və məşəqqətlərlə üzləşəcəksiniz. Yeni attraksiyonlar və istəklər bugün çox ola bilər, lakin uzun müddətdə sizə uyğun gəlməyə bilər. Əgər özünüzü stresli hiss edirsinizsə, emosional partlayışlar, üsyankarlıq və ya impulsivlik mümkündür. Dərindən nəfəs alın və problemləri bir-bir, addım-addım həll etməyə çalışın. Xoşbəxtlikdən gün keçdikcə bu daha asan olur. Əslində, romantika, yaradıcılıq, əyləncə və təhsillə bağlı əlaqələr qurmaq üçün yaxşı vaxt ola bilər. Ruhunuzu və vizyonunuzu təşviq edən biri ilə əlaqə saxlaya bilərsiniz. Böyümək, inkişaf etmək, tərəqqi etmək istəyi ön plandadır. Əlaqə qurmaq, yaratmaq və paylaşmaq üçün asan və rahatlaşdırıcı bir enerji var ünsiyyət üçün əlverişli gündür. Yaxınlarınızla məsələləri sakit şəkildə müzakirə etmək, problemlərinizin həllinə kömək edə biləcək insanlarla danışmaq fürsəti olacaq. Xoş tanışlıqlar mümkündür. Çoxlarında xoş təəssürat yaradacaqsınız və fikirlərinizlə hətta adətən şübhə ilə yanaşanları belə maraqlandıra biləcəksiniz. Gün alış-veriş, pul və əmlakla bağlı məsələlərin həlli üçün münasibdir. Burada kiçik səhvlərə belə yol verməyəcəksiniz, təfərrüatlara diqqətli olacaqsınız, başqalarının qaçırdığı detalları fərq edəcəksiniz, dəyər verdiyiniz insan günün ikinci yarısında sizi dəstəkləməyə hazırdır. Yaxınlarınızla münasibətlərdə inadkar olmayın. Qaba davranış mübahisələr yaradacaq. Ailə üzvləri ilə sərt danışmayın. Uğurlu bazarlıq ehtimalı var gün bayram hazırlıqları üçün münasibdir. Bu günə romantik görüşlər təyin etmək olar. Onlar sizin istədiyiniz kimi keçəcək. Enerji ehtiyatınız böyükdür, gün ərzində çox işi çatdıra biləcək və qətiyyən yorulmayacaqsınız, heç bir səy göstərmədən çox faydalı məlumat əldə edirsiniz. Bəziləri sizə o qədər valeh olur ki, bütün sirlərini acırlar. Qız Bugün bəzi çətinliklər yarana bilər, lakin onlar üçün çox narahat olmağa dəyməz. Təcrübə düzgün qərarlar verməyə kömək edəcək, mürəkkəb məsələlərin öhdəsindən asanlıqla gələ biləcəksiniz. Dərhal olmasa da, bugün uğur qazana bilərsiniz. Aktiv olun, mümkün qədər çox işin öhdəsindən gəlməyə çalışın. Fəaliyyətinizdə nizam və qayda olmalıdır. Vurnuxma ilə tələskənlik yol verilməzdir. Ən mühüm, önəmli saydığınız işə başlayaraq önəmsiz məqamları bir kənara ata bilərsiniz. Yaxınlarınızla münasibətlərdə aqressiyaya yol verməyin. Mənasız şübhələr və qısqanclığın fəsadları pis ola bilər. Özünüzü qoruyun. Yaşam potensialınızın səviyyəsi aşağıdır. Səhhətinizdə problemlər yarana bilər. Siz bu günlərdə evinizdə və ailə həyatınızda ehtiraslı olmağı qiymətləndirirsiniz və cədvəllər dəyişdikdə və ya planlar pozulduqda bəzən biraz mərkəzdən kənarda hiss edə bilərsiniz. Bu anda gözlənilməzliyi gözləyin və çevik olmağı hədəfləyin. Siz onu təhlükəsiz oynamaq istəyib istəmədiyinizə əmin olmaya bilərsiniz. Gün keçdikcə əməkdaşlıq daha təbii olur, indi bunu məcbur etməyə ehtiyac yoxdur. Sizə ən yaxın olan insanlar hazırda ən böyük dəstəkçiniz kimi görünür və ya başqaları ilə maliyyə ilə bağlı faydalı əlaqələr qura bilərsiniz. Emosional bağlar güclənə bilər, qorxu və etibarsızlıqlarla təmasda olmaq yaxşı hiss edə bilər.
Gün yeni işe başlamaq üçün idealdır. İstədiyiniz nəticəni necə əldə edəcəyinizi anlayacaqsınız. Çox səy göstərməyinizə ehtiyac olmayacaq, çünki ulduzlar sizin tərəfinizdə olacaq, onların dəstəyi sayəsində çox işlər asan olacaq. Hədiyələr, eləcə də gözlənilməz mənbələrdən nağd maliyyə daxil olmaları mümkündür. Bugün sizin ağlınıza gələn fikirlərə diqqət yetirin. Onlar çox cəsarətli, demək olar ki, fantastik görünə bilər. Ancaq tezliklə onları həyata keçirməyə imkan verən vəziyyət yaranacaq. Çalışqan və həyata yaradıcı yanaşmağı bacaran qızlar üçün əla gündür. Bürcün nümayəndələri bugün əsl xarikələr yartmağa qadirdirlər. Hətta dünyanı yaxşılığa doğru dəyişdirmək missiyası da onlara qeyri-mümkün gəlməyəcək. Tamamilə yeni işə başlamağınız mümkündür. Pul, əməliyyatlar və alışlarla bağlı hər şeydə öz intuisiyanıza güvənmək tövsiyə edilir. Kənardan gələn məsləhətlər çox vaxt faydalı deyil, çaşdırıcı olur. Hamıya qulaq asıb, öz bildiyinizi edin, sevdiklərinizlə ünsiyyətdə olmaq sizi xoşbəxt edir. Tərəzi. Günün ilk yarısı fikir ayrılıqları olmadan keçməyəcək. Haqlı olduğunuzu sübut etməyə o qədər can atırsınız ki, bəzən başqalarının dediklərinə əhəmiyyət vermirsiniz. Amma siz mübahisələrdən qaçıb hamının xoşuna gələcək bir həll yolunu tapa biləcəksiniz. Gerçəkdən də yaxşı nəticələrə nail olmaq üçün ciddi şəkildə çalışmalısınız. Təcrübə mübadiləsi, yeni biliklərin əxz olunması, alınan informasiyaların təhlili üçün münasib zamandır. Çox oxusanız və ya çox dərin qazsanız, özünüzü yalnız çətin əraziyə aparacaqsınız. Əgər siz bundan xəbərdarsınızsa, bu özünü izah edə bilər, lakin daha dərin məsələlərdən qaçırsınızsa, biraz bezdirici ola bilər. Həyatınızı ələ keçirə biləcək daha kiçik problemlərə diqqət yetirərək nizam-intizamı qorumağa meyillisiniz. Bununla belə, gün irəlilədikcə münasibətləriniz və öz ehtiyaclarınız, istəkləriniz və arzularınız haqqında çox şey öyrənə bilərsiniz. Xoş hisslər tez-tez qarşılıqlıdır və siz xüsusilə ideyalarınız və maraqlarınızla bağlı dəstək hiss edə bilərsiniz. Bir işə diqqət yetirmək çətin olacaq. Tamamilə yeni vəzifələr ortaya çıxa bilər, bunun üçün əvvəllər planlaşdırdığınız işləri təxirə salmalı olacaqsınız. Bundan əlavə, hər şeyi sonraya qədər təxirə salmaq və ya başqasını həvalə etmək istəyiniz olacaq. Ancaq ən vacib məsələlər yenə də tək başına həll edilməlidir. Onlarla məşğul olduqdan sonra dərhal özünüzü daha yaxşı hiss edəcəksiniz. Uzaqdan gözlənilməz, lakin çox xoş xəbərlərin gəlməsi mümkündür. Bəzi tərəzilərə köhnə tanışlar tərəfindən maraqlı bir şey təklif ediləcək. Bəziləri isə çox sevinəcəkləri dəvətləri alacaqlar, məqsədə doğru sürətlə irəliləyin. Şirnikləndirici vədlərə aldanmayın, yeni tanışlıqların uzunmüddətli perspektivi yoxdur. Emosional fonun qeyri-sabitliyi o qədər də pis olmayan günü gərgin və yorucu edəcək. Təsadüflər uğursuz təsir bağışlayacaq, bəziləri hər bir xırdalıqda gələcək fəlakətlərin əlamətlərini axtaracaq. Daha həssas insanlar ruhi tarazlıqlarını ciddi şəkildə və uzun müddətə itirə bilərlər, səhhətinizə fikir verin. Depressiyaya qapılmayın, səyahət üçün də yaxşı vaxtdır. Mənzərənin dəyişməsi əhvalınızı yüksəldəcək, günorta sevdiyiniz insanla romantik görüşlər üçün münasibdir. Yaxınlarınızın köməyinizə və dəstəyinizə ehtiyacı ola bilər, onların da ehtiyaclarına diqqət yetirməyə çalışın, uzun müddət xatırlayacağınız qeyri-adi görüşlər gözlənilir. Əqrəb. Günün birinci yarısı çox məhsuldar keçəcək, siz vaxt itirmir, bir çox çətin işləri, başqalarının edə bilmədiyi işləri görə bilirsiniz. Öhdənizdə olan işləri mükəmməl şəkildə həyata keçirə bilirsiniz. Bugün həm də bəzi təşkilati məsələləri həll edə bilər, uzun müddətdir ki, həll olunmayan kiçik işləri həyata keçirə bilərsiniz. Qəti qərar verməyə tələsməyin. Situasiyanı diqqətlə təhlil edin. İşgüzar fəaliyyətlə yanaşı, şəxsi münasibətlərdə tənzimlənmiş, ölçüb-biçilmiş addımlar atın. Xüsusi diqqət və konsentrasiya tələb edən məsələlərin həlli bir qədər fasilə tələb edir. Daha asan işlə məşğul olun. Planlaşdırıldığı kimi gedəcək işlərdən asılı olmaqdansa, özünüzü etməyi sevdiyiniz şeylərə qərq etməyə çalışın. Sizi rahat, təhlükəsiz və ərköyün hiss edəcək əşyalara, əyləncələrə və ya başqa hər hansı bir şeyə xərcləmək üçün güclü istək də ola bilər.
Elbette ki bunu etseniz gelecek hakkında düşünmek de vaciptir. Çünkü o anın rahatlığı uzun müddetli itibarsızlık hissi veya resurslarla bağlı narahatlığa değmez. Hoşbəxtlikdən gün ilerledikçe insanlar sizin məqsədlərinizi destekleyir veya hiç olmasa əməkdaşlıq edirlər. Asan ve rahat temp için yaxşı vaxtdır. Daha az təzyiq veya stresle daha məhsuldar hissedirsiniz. Emosiyaların öhdəsindən gelmek asan olmayacak. Günün ilk yarısı xüsusilə gergin olacak. Başka vaxtlarda dikkat etmediğiniz xırdalıqlardan ciddi narahat olabilirsiniz. Həddindən artık işlememeye çalışın, həddindən artık yüklənmədən kaçın. Yorğunluq sizə pis təsir edə bilər. Uzun müddətdir görmədiyiniz bir insanla görüş sizi ruhlandıracaq. Pozduğunuza görə peşman olduğunuz münasibətləri bərpa etmək fürsəti yaranacaq. Gözlənilməz çətinliklər yaranacaq. Çıxılmaz hesab edəcəyiniz vəziyyətə düşəcəksiniz. Əsas məsələ günün birinci yarısında təslim olmamaqdır. Bu, çətin vaxtdır. Bir neçə saat dözün, həyat xeyli asanlaşacaq. İşdə gözlənilməz çətinliklər əmələ gələcək. Onların həllində təkcə partnyorunuz yox, həm də dostunuz olan müttəfiqləriniz sizə kömək edə bilərlər. Hisslərə qapılsanız, sevdiyiniz insanda qıcıq yaradacaqsınız. Mənasız mübahisələrə yol verməmək üçün dəyər verdiyiniz insanı maraqlandıran nüansla maraqlanın, axşama doğru istirahat etmək üçün planlar qura bilərsiniz, maraqlı təkliflər alacaqsınız, çoxdan arzusunda olduğunuz yerə dəvət ala bilərsiniz. Sevdikləriniz bugün özünü xoşbəxt hiss edəcək. Bu hiss sizə də sirayət edəcək, gün o qədər aydın və sakit bir gündür ki, hamı sizi yaxşı başa düşür. O xatan. Pulla diqqətli olmalısınız, alış-verişə tələsməyin. Ehtiyacınız olmayan heç nəyə pul xərcləməyin. Bugün israfçılığa meyillisiniz, bir müddət sonra daha qənaətcil olmadığınız üçün peşman olmağa başlayacaqsınız. Gün əlverişli olacaq. Bugünün erkən saatlarında əziz oxatan fərqli şeylərə, fəaliyyətlərə və zövqlərə can atırsınız və ya daxili narahatlığınızı və dəyişiklik ehtiyacınızı əks etdirirsiniz. Əslində, ürəyinizlə təmasda olduqda narahatlığınız xeyli azalacaq. Yaxınlıq və məxfilik üçün zahirən ziddiyyətli ehtiyaclarınız və müstəqillik arzunuzla mübarizə apara bilərsiniz. Bir az rahatlığa ehtiyacınız olduğu üçün sizi daha çox tanış yollar, insanlar və vəziyyətlər cəlb edir. Gün keçdikcə əlaqə qurmaq və ya özünüzü ifadə etmək istəyiniz artır. Tıxanmalardan kənara çıxa biləcəyinizi güclü hiss edirsiniz. Enerjinizi xüsusi bir işe sərf etməzdən əvvəl müxtəlif mənbələrdən məlumat toplamağın dəyərini də başa düşürsünüz. Gün yeni tanışlarla ünsiyyət, eləcə də əvvəllər yola getmədiyiniz insanlarla söhbət etmək üçün münasibdir. Hətta əvvəllər heç başa düşmədiyiniz insanlara belə yanaşma tapmaq sizin üçün çətin olmayacaq. Rəqiblər müttəfiqləriniz olmağa, bir vaxtlar sizi incidənlər isə münasibət qurmağa çalışacaqlar. Biznesdə cüzi gecikmələr ola bilər. Əvvəllər planlaşdırdığınız hər şeyi bugün tamamlaya bilməyəcəksiniz. Amma ümumilikdə gün yaxşı keçəcək və ən vacib işlərin öhdəsindən gələcəksiniz. Özünüzə yol açmaq qabiliyyətiniz bugün daha parlaq şəkildə özünü bürüzə verəcək. Siz yolunuzdakı istənilən maniyəni aradan qaldırmağa qadirsiniz. İstənilən mübarizədən qalib çıxacaqsınız. Buna yalnız başlanmış işə marağın tamamilə itirilməsi mani ola bilər. Prioritetləriniz çox sürətlə dəyişir və ətrafdakılar bunu heç də həmişə başa düşə bilmirlər. Bəzi köhnə planlara qayıda bilərsiniz. Bu planların həyata keçirilməsində kömək etmək istəyənlər olacaq. Nikbin olun, kiçik problemləri süni şəkildə böyütməyin. Bir sıra çətinlikləri sakit, tələskənlik olmadan həll edə bilərsiniz. Oğlaq. Boş oturmaq istəmirsiniz. Bu səbəbdən də getdikcə daha çox yeni vəzifələr götürürsünüz. Çoxları sizin yolunuzla getməyə hazırdır. Hətta əvvəllər hər hansı bir işin uğuruna şübhə edənləri də ruhlandıra bilirsiniz. Öyrənməyə başlamaq üçün yaxşı gündür. Yanlış addımların səbəb olduğu bəzi negativ hallar ola bilər. Diqqətli olmaq üçün münasibətlərinizdə qərarsız olmaqdan çəkinin və bunun əvəzinə bu anda yaranan hər hansı ixtişaşın kökünə varmağa çalışın. Tələsik və ya üsyankar qərarlar verməmək daha yaxşıdır. Əslində gün keçdikcə əməkdaşlıq daha da təbii olur.
Sizi hisslərinizlə və əhəmiyyət verdiyiniz insanlarla birləşdirən fəaliyyətlərdən faydalanırsınız və qarşılıqlı münasibətlərinizdə mükafatlar ola bilər. Gün yorucu, lakin məhsuldar olacaq. Çoxdan başlamış işləri başa çatdırmaq, son vaxtlar yığılmış xırda problemləri həll etmək üçün uyğundur. Çox güman ki, tək başına hərəkət etməli olacaqsınız, lakin bu daha da asan olacaq, uzun mübahisələrdən və müzakirələrdən qaça biləcəksiniz. Maliyyə məsələlərində ehtiyatlı olmaq lazımdır. Bugün siz alış-veriş və xərclərlə bağlı bir qədər qeyri-ciddiliyə meyilli olacaqsınız. Ancaq şəxsi münasibətlərə aid olan hər işdə intuisiyanıza etibar edin, bu sizi məyus etməyəcək. Sakit adamlar isə tədricən gerçəklikləri daha müsbət tərəfə qəbul etməyə nail olacaqlar. Çətin və yorucu işlərə girişməyə dəyməz. Yeni başlanğıclar ehtiyatlılıq tələb edir. Ailədəki mübahisələrdən qaçmağa çalışın, yaranan mübahisələr uzun sürəcək, faydalı ola biləcək hər şeyi yadda saxlaya bilirsiniz. Heç nəyi qarışdırmır, heç nəyi unutmursunuz. Mürəkkəb olduqlarına və ya vaxtınızın azlığına görə indiyədək sürəkli ertələdiyiniz işlərin öhdəsindən gələ bilərsiniz. Maraqsız hesab etdiyiniz proses gəlir və dedir, siyasət, fəlsəfə və ya kompüter bilikləri sahəsində yeni məlumatlar əldə edə bilərsiniz, iş problemlərini ailə üzvləri ilə müzakirə edin. Onların ehtiyaclarını, tələbatlarını nəzərə alın, gün ev işləri üçün əlverişlidir. Onlar darıxdırıcı və yorucu görünməyəcək, fikirlərinizi toplamağa kömək edəcəklər, təkcə sizin deyil, həm də ailə üzvlərinizin istifadə edəcəyi məişət texnikası ala bilərsiniz. Dolça. Başqalarının problemlərini həll etmək üçün yaxşı gündür. Sizin yerinizdə kim olsa bundan bezər, amma siz çətin vəziyyətdə olan birinə kömək etməkdən və dünyanı bir az da yaxşılaşdırmaqdan zövq alırsınız. Həm fikir və ya müttəfiqləri qeyri-formal şəraitdə araya bilərsiniz. Bugünədək müttəfiq hesab etmədiyiniz insanla tərəfdaşlıq mümkündür. Birgə fəaliyyətdə fayda var, bugünün erkən saatlarında daxili ixtişaşlar həddən artıq ehtirasla nəticələnə bilər, əziz dolça. Narahatlıq haqqında çox tez danışmamağa çalışın, çünki sizə sadəcə temp dəyişikliyinə ehtiyacınız ola bilər. Bugün həyatınızın praktik tərəfinə daha çox diqqət yetirirsiniz. İstirahət etmək istəyirsən. Gün irəlilədikcə dəstəkləyici və yardımsevər insanlarla əlaqə saxlamaq üçün əla formadasınız. Diplomatiyanın sizi irəli apardığını və qarşılıqlı faydalı münasibətlərin mərkəzdə olduğunu görəcəksiniz. Bədii və romantik cəhdlərə üstünlük verilir. Siz də bu zaman mütərəqqi fikir və münasibətə malik insanları cəlb edirsiniz. Yaxınlarınızla xüsusilə zərif olmağa çalışın, bu, bir çox xoşa gəlməz anlardan və narahatlıqlardan qaçmağa imkan verəcək. Yaxşı olar ki, günün ilk yarısı üçün hər hansı xüsusilə çətin işlər və ya yorucu səfərlər planlaşdırmayasınız. Bir az dincəlin, dərhal özünüzü daha enerjili hiss edəcəksiniz. Axşam saatları maraqlı keçəcək. Dostlarla görüşmək, qeyri-adi bir tədbirə baş çəkmək üçün əlverişlidir. Haqqında çoxlu xoş sözlər eşitdiyiniz insanlarla tanış olmaq şansınız olacaq. Fikirlərinizi bölüşmək fürsətini qaçırmayın, mütləq dəstək alacaqsınız. Siz irəliyə doğru özünü doğruldan ləngliklə irəliləyirsiniz. Çünki tələsməklə bir çox maraqlı şeyi buraxa bilərsiniz. Ətrafdakılar sizi tələsdirməyə çalışırlar. Lakin bir neçə uğursuz cəhddən sonra onlar da başa düşəcəklər ki, sizin ritminizə uyğunlaşmaq daha asandır. Rəhbərliklə əla yola gedəcəksiniz və o sizi mükafatlandıra bilər, məqsədə doğru hərəkətdə inandığınız insanın məsləhətlərindən yararlanın, aldığınız sifarişi yerinə yetirin. Vədlərinizə xilaf çıxmayın. Dostlarla görüş pis keçməyəcək. Qüvvə və potensialınız olduğundan artıq dəyərləndirməyin, bir çox qeyri-adi, dərhal həyata keçirilə bilən ideyalar ortaya çıxır. Balıq. Tələsməyin. Yaxşı bilirsiniz ki, həyatda hər şey dərhal alınmır, bəzən istədiyiniz nəticəni əldə etməzdən əvvəl bir neçə cəhd etməlisiniz. Qeyri-adi görüşlər gözlənilir, bəzi balıqlar əvvəllər haqqında çoxlu yaxşı şeylər eşitdikləri insanlarla ünsiyyət qura biləcəklər. Uzun bir dostluq belə bir tanışlıqla başlaya bilər. Günün ilk yarısı peşəkar fəaliyyət müstəvisində durum o qədər də yaxşı deyil. Bilik və bacarıqlarınızı nümayiş etdirə bilərsiniz. Tapşırıqları vaxtında yerinə yetirin, sifarişləri unutmayın.
Belədə maaşınızın artımına, vəzifənizin artımına təkan verə bilərsiniz. Əks cins mənsubları arasında populyarlığınız arta bilər. Sevdiyiniz insanla təmaslarda qayrıkeş və səmimi olun. Başınızı itirməyin, səbirli olun. Emosional ehtiyaclar bugün yüksək və aydındır, əziz balıqlar. Əgər vacib bir layihəyə ürəyinizi və ruhunuzu tökmək lazımdırsa, bugün bunu etmək üçün kifayət qədər güclü ola bilərsiniz. Əslində, bugün səhər saatlarında bəzi narahatlıqlar və sosial vaxt itkisi ola bilər. Başınıza gələn qeyri-adi istəklərin kökünə varmağa çalışmağın mənası var, çünki onlar münasibətlərinizdə kiçik bir dəyişiklik ehtiyacının əlaməti ola bilər. Paylaşılan əsas dəyərlər və ya biznes ideyaları üzərindən kimsə ilə əlaqə saxlaya bilərsiniz. Bu, işdə üstünlük ola bilər, xüsusən də dostluq yolu ilə əldə edilir. Sevdiyiniz insanla ünsiyyət üçün yaxşı gündür. Ümumi dil tapmaq, xoş təəssürat yaratmaq asan olacaq. Bəzi balıqlar öz hobbiləri sayəsində yeni gəlir mənbəyi tapacaqlar. Biznes haqqında danışa, maliyyə məsələlərini müzakirə edə bilərsiniz. Ola bilsin ki, son zamanlar həm sizi, həm də yaxınlarınızı narahat edən bəzi problemləri həll etməyin yolunu tapacaqsınız. Gün ciddi yüklənmələrlə zəngin olacaq. Ona görə də xroniki xəstəliklərdən əziyyət çəkənlər sağlamlıqlarına qarşı xüsusi diqqətli olmalıdırlar. Özünüzü ənənəvi pəhrizdən saxlayın, orqanizminizin möhkəmliyini yoxlamağa cəhd göstərməyin. Alkoqoldan sui-istifadə qətiyyən yol verilməzdir. Bugün əvvəllər qurduğunuz planlara sadiq qala bilməyəcəksiniz. Bəzi problemlərin həlli zamanı improvizasiya etməyə, tez qərarlar qəbul etməyə hazır olun.